Sumqayıtda elektrik sayğaclarını yandıran şəxs saxlanılıb. Hadisə bir neçə gün öncə Sumqayıt şəhəri 1-ci mikrorayon Nərimanov küçəsi 45A/19 ünvanında qeydə alınıb. Belə ki, gecə saatlarında qəflətən elektrik sayğaclarında yanğın baş verib. Hadisə yerinə gələn yanğın söndürənlər alovun qarşısını ala bilsələr də 30-dan çox elektrik sayğacı sıradan çıxıb. Araşdırmalar zamanı sayğacların hər hansı bir qəzadan deyil, bilərəkdən yandırıldığı qənaətinə gəlinib. Faktla bağlı Sumqayıt şəhər polis idarəsi 4-cü polis bölməsinin əməkdaşları araşdırmalara başlayıblar və məlum olub ki, hadisənin törədən Sumqayıt şəhər sakini 18 yaşlı Pərviz Qasımovdur. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində şübhəli şəxs yaxalanaraq istintaqa təhvil verilib. Onun ruhi əsəb xəstəsi olduğu bildirilib. Faktla bağlı başlanan araşdırmalar davam edir. Ruhi əsəb xəstələrinin yaratdıqları hadisələri hər dəfə biz təqdim edirik. Çox təəssüf sizlə bunu qeyd edirəm. Hər halda yaxınları müğayət olsunlar onlardan ki,